Salam, hörmətli kollegalar. Çox şadam ki, sizlə görüşürüm. Düzdür, canlı görüş olsaydı daha yaxşı olardı. Amma siz bildiyiniz səbəblərlə əlaqədar üçüncü belə bir formatda sağ olsun Əgəs şirkəti bu görüşü təşkil edib. Bugünkü mövzumuz həsr olunacaq olanzapin molekulasına, yəni Eqolanza dermanına. Düzdür, bu preparat hakkında sizin kifayet kadar malumatınız var. Sadece olarak bazı malumatlar, yeni malumatları istedim size çatdıran. Belki de bazı malumatlar siz artık tecrübede görmüşsünüz. Ümumiyyətlə, özümə borc bildim ki, bu malumatları sizden bölüşeyim. Çünkü açık diyeceğim size bu antipsikotikler, nöroleptiklerin arasında en çok istifade ettiğim molekül olan zapin Eqolanza. Ona göre de sizde de bazı malumatlar yığılır. Mende de ben istedim ki o malumatlar hakkında sizden bölüşüm. Ümumiyyətlə, müasir ədəbiyyatı da əsaslanarak. Deməli, olan zapin molekulası bizim bu Eqolanza hansı hallarda təyin olunur? Bəzi məlumatları siz artık bilirsiniz, ama her halde bunların içinde siz özünüz için yeni bir məlumat elde edersiniz. Ümid edirəm ki, bu prezentasiya sizin için faydalı olacak inşallah. Tabii ki, FDA, Food and Drug Administration, dünyada böyük hörmət kazanan bir təşkilatdır, Amerikan təşkilatıdır. Onun tövsiyelerine esasen şizofreniyada istifadə olunur olanzapin molekulası 13 yaşdan və yuxarı. Şizofreniya zamanı dəstəkləyici terapiyə, yəni ruslar deyir ki, poddержующая terapiya. Yəni uzun müddət şizofreniyanın kəskinləşmələri baş verməmək üçün dəstəkləyici terapiyada çox rahat istifadə olunur. Şizofreniya səbəbindən yaranan kəskin ajitasiya. Oyanıq hal, tabii ki bu əzələ daxili formasına aid, ama her halde siz bunu bilsəz de bu da yaxşı olar. Sonra kəskin maniyə ya da ki qarışıq maniyə zamanı monoterapiya kimi ya da ki litium yaxud da valproat əlavə etməklə 13 yaş və yuxarı yaşlarda rahat istifadə oluna bilər. Tabii ki bipolar pozuntusu zamanı, bipolar afektif pozuntusu zamanı bu molekulanı çok rahat istifadə etmək olur. Bipolar birinci tip, yani elbette ki bu yine de əzəli daxili formasına aiddir, ama her halde bu haqda məlumatınız olsa siz de necə daha da geniş məlumatınız olar. Bipolar depresiya xüsusilə fluoksetin ile karışık. Ümumiyyətlə, təkcə fluoksetinle başka, siz yəqin ki mənimle razılaşarsınız, burada venlafaksin, yəni viloksin molekulasında istifadə etmək olar, ama təkcə bipolarda yox. Müxtəlif depressiya formalarında augmentasiya üçün, məsələn, tək antidepresant təyin olunanda onu augmentasiya etmək üçün, yəni onun effektivliyini artırmaq üçün əlavə olaraq Eqolanzanı təyin eləmək olar. Rezistent depressiya, bayağı sizə dediyim bu hal, yəni rezistent depressiya zamanı və siz təcrübədə də görürsünüz, sizə müraciət edən patientlər artıq bir neçə il, hətta dəfələrlə müalicə alırlar depressiyayla əlaqədar və təbii ki, onlarda təkcə bir antidepressantla məsələ həll olunmaz. Yəni, müalicə öz effektini göstərmir. Ona görə, mən de öz təcrübəmdə görürəm ki, artıq bir neçə il depressiyadan müalicə alırlar, artıq orada rahatçılıqla Eqolanzanı təyin eləmək olar ki, antidepresif effekti, xüsusilə bu rekurent depressiyalarda, rezistent depressiyalarda çox yaxşı bir effekt verə bilər. Başka hansı hallarda təyin eləmək olur? Başka psixotik bozuntularda, başka psixozlarda, başka mənşəyi psixozlarda.
ufak da size diyeceğim. Sonra demense zamanlı davranış bozuntularda ve psikotik bozuntularda tayinlemiyorlar. Kuşak ve yeni yetmelerde davranış bozuntuları zamanı, impulsiflik kontrolü problemleriyle alakadar bozuntularda istifade etmiyorlar. Şahsiyet bozuntuları zamanı. Şahsiyet bozuntuları nedir? Psikopatiye, sizin bilirsiniz bunu. Burada da hemen o egolanzanı istifade etmiyorlar. Bu hakta şimdi etraflı olarak danışacağım. Bilirsiniz ben çalışıyorum bazen dermanları müxtəlif dermanla müxtəlif hallarına asosiasiya edim. Siz çok çok yaxşı tanıdığımız galapiridol var. Galapiridol siz bilirsiniz başka cür adlandırırlar. Kızıl standart, zolotoy standart. Yəqin ki siz mənlə razılaşarsınız ki bu rilipsid onun bütün o təsirlərini nəzərə alaraq sanki bir müasir zamanının galapiridi oldu. Ya da ki egolanza. Egolanza da müasir zamanının o keçmişdə, ya indi də istifadə olunur təbii ki. Aminazin, tizirsin, təbii ki onlar tipik ya birinci nesil antipsikotiklerdi. Yani egolanza onların bütün o, mən belə fikirləşirəm, mənim şəxsi fikrimdir. Bütün onların belə deyək, yaxşı cəhətlərini birləşdirib, yan təsirləri az olan, negatif simptomatika daha yaxşı təsir edilən, həmin o sedasiyanı, aqressiyanı, kəskin psixotik vəziyyətə götürən bir, sanki bir müasir bir aminazin tizirsindir. Mən belə təsəvvür edirəm. Bak, burada necə işlədiyini siz bilirsiniz. Sadəcə olaraq yadınıza salmaq istəyirəm. Dopamin 2 reseptorları blok edir. Psixozun pozitiv simptomları azaldır. Ve afektif simptomları da sabitləşdirir. Serotonin reseptorları blok edir. Beynin müəyyən sahələrində dopaminin azad olunmasına səbəb olur. Ve bununla da motor yan təsirlərini azaldır. Ve belki de kognitif ve afektif simptomları da yaxşılaşdırır. Başka növlü nörotransmitterlerle karşılıklı təsir nəticəsində olanzapinin effektivliyi artır. Ve xüsusilə histamin reseptorlarına antagonistlerin təsiri bəzi xəstələrdə kognitiv ve affektiv simptomlar üçün effektivliyinə kömək edə bilər. Ümumiyyətlə, mən sizə deyim, egolanzada demək olar ki, kognitiv funksiyalarına demək olar ki, çox da güclü təsir eləmir. Ola bilsin ki, ilkin mərhələdə, dərmana adaptasiya olan dövrdə, müəyyən dərəcədə kognitiv funksiyaları zəifləyir. Amma getdikcə bu funksiyalar bərpa olunur. Hətta bəlkə də sizdə də olub təcrübədə və məndə də olub elə tələbə pasientlər ki, egolanzanı qəbul eləyə-eləyə rahat imtahanlarını verirlər, dərslərdə də iştirak edirlər. Yəni burada hər hansı bir kognitiv funksiyaları çox da güclü problemlərə təsirin altına düşür. Sonra həmin o antagonistlər təsiri və floksetin serotonin geri alma blokadası, yəni olanzapin floksetin birləşməsi olanzapinin təsirini gücləndirir. Siz də eşitmişsiniz. Hətta xaricdə belə bir derman da var ki, onun tərkibində həm floksetin, həm də olanzapin molekulası var. Amma hər halda bütün pasientlərə belə miksi təyinləmək təbii ki olmur. Nə qədər işləyəcək egalanza? Psikotik və maniakal simptomlar bir ay ərzində, yenə deyirəm, burada bəzi məlumatlar sizə tanışdı, bəzilərdə yeni məlumatlar. Amma hər halda mən sizə bir fikrim demək istəyirəm ki, bu yaxınlarda biz Fuad İsmailov, bizim hörmətli professorumuz Fuad İsmailovla bir söhbətdə də danışıqlarımızda da fikirlərimizi bölüşəndə belə bir nəticəyə gəldi ki, artıq indiki kliniki protokollar müəyyən bir düzəlişə ehtiyacları var. Yəni dünya dəyişir, elm nailiyyətləri, yeni məlumatlar əldə olunur və burada da kliniki protokollarda artıq bəzi protokollarda, xüsusilə şizofreniya protokolunda da müəyyən bir dəyişikliklərə ehtiyac artıq var.
Tabii ki bu geleceğin meselesidir. Yani burada təsirini göstermek için bir neçe hafta da çekebilir. Sonra klasik olarak dermanın effektivliğini müəyyənləşdirmək için 4-6 hafta, siz bunu bilirsiniz. Lakin praktikada bazı hastalarının xüsusilə kognitiv funksiyaları yaxşı reaksiya göstermek için 16-20 haftaya kadar vaxt tələb olunabilir. Yani 4-5 aya kadar vaxt tələb olunabilir. Təcrübədə elə hallar olur ki, olanzapin molekulası işləmir, eqolanza işləmir. Belə hallarda, bu da protokollarda qeyd olunub, keçirlər başqa antipsixotikləri. Məsələn, həmin o rilipsid olsun, ketilipt olsun, aripegis olsun, başqa antipsixotiklər olsun. Yəni, antipsixotikin başqa atipik antipsixotika dəyişdirilməsi klinik mənzərəni yaxşılığa doğru dəyişdirə bilər. İki və daha çox antipsixotik monoterapiya nəticə verməsə, onda klozapinə keçirik. Klozapin bilirsiniz, çox güclü antipsixotik təsirə malik olan dərmandır və təbii ki, onda da yan təsirləri də çoxdur. Agranulocitoz, metabolik sindrom daha güclü özünü göstərir. Ən son klozapinini düşünmək lazımdır. Mən elektrik cəng yolma terapiyasını demirəm və başqa üsullardan da danışmıram. Bəzi xəstələr ənənəvi antipsixotiklə müalicə tələb edə bilər. Yəni siz də bunu təcrübədə görmüsünüz, artıq atipik neuroleptik təsir göstərməyəndə klozapinə keçməkdən əvvəl tipik antipsixotikləri qoşmaq olar bu müalicəyə. Yəni augmentasiya etmək, müalicəni gücləndirmək. Bu da çox yaxşı nəticələr verir. Əgər atipik antipsixotik təsir etmirsə, daha yüksək dozaları və ya valproat və ya lamotriçinlə müalicənin gücünü artırmağa düşünmək olar. Yəni burada yenə də antikonvulsantlardan augmentasiya üçün, yəni müalicəni gücləndirmək üçün istifadə etmək olar. Derman qəbul etmədi, non-compliance, yəni müalicə sadiq olmayan hallarda nəzərdən keçirmək lazımdır. Və olur, bəzən pasient vaxtında içmir dermanı ya bəzən o qəbul vaxtını buraxır. Daha az edilə, burada bəzən yan təsirlərində effekti çox böyük olur. Burada da düşünmək lazım, daha az yan təsiri olan başqa bir antipsixotika keçirmək. Ya da ki, depo inyeksiyalarına keçmək məsləhət görülür. İdrak funksiyaları, bayaq qeyd etdiyim kimi, yəni kognitiv funksiyalar müəyyən dərəcədə bərpa etmək üçün reabilitasiya və psixoterapiya başlanması məsləhət görülür. Məsələn, kognitiv remediasiya. Yəni, bu belə bir yardımdır ki, bu yardım zamanı, kognitiv remediasiyası zamanı kognitiv funksiyaları bərpa eləmək, ya onları lazımi səviyyəyə qaldırmaq üçün bu metoddan istifadə etmək olar. Və təbii ki, təcrübədə bəzən elə olur ki, pasientləri narkotik istifadəsinin mövcudluğunu nəzərdən keçirmək lazımdır. Yəni, onu da istisna etmək olmaz. Əgər eqolanza işləyirsə, neynirlər? Əksər hallarda şizofreniya pozitiv əlamətləri azaldır, lakin aradan qaldırmır. Necə ki, başqa antipsixotiklər tam pozitiv simptomları, əksər hallarda pozitiv simptomları tam aradan qaldırmır, lakin onları azaltmaq mümkündür. Şizofreniyada negatif simptomlara əlavə olaraq kognitiv və affektiv simptomlara yaxşı təsir göstərir. Yəni negatif simptomatikadan yanaşı aqressiv tendensiyaları və ya qeyd etdiyim kognitiv funksiyaları affektiv simptomlara çox yaxşı təsir göstərir. Məsələn, siz bilirsiniz, şizofrenik psixozdan çıxandan sonra hətta belə bir diaqnoz var. Post-şizofrenik depressiya. Burada da eqolanzanın rolu ola bilər.
Birçok bipolar hastalarda simptomların yarısı ve yarısından çoku azalması olabilir. Sonra yaxşılaşma platoya nail olana kadar müalicəni devam etdirmek lazımdır. Ve qənaət bəxş platoya çatdıqdan sonra ilk psixoz epizodundan sonra en azı bir il müalicəyə devam etdirmek lazımdır. Ve burada başka mesele de ortalığa çıxır. İkinci veya sonraki psixoz epizodları için müalicənin müddətsiz olması lazım olabilir. Yani demek olar ki, uzun müddət hayat boyu dermanı içmeye lazım olacak ki, yeniden o keskinleşmeler baş vermesin. Yani destek verici müalicədən söhbət gedir. Psixozun ilk epizodları için, sonraki epizodlardan kaçmak için müalicəni müddətsiz devam ettirmeye üstünlük vermek lazımdır. Müalicə yalnız maniyə azalmaqdan başqa, həm də bipolar pozuntuda maniyə təkrar olmasının qarşısını ala bilər. Belə bir hal olur ki, qismən müalicə cavab vermə və ya müalicə rezistentliyi aradan qaldırmaq üçün ən yaxşı gücləndirici kombinasiyalara ehtiyac olur. Onlardan da bunlardır. Valproatlar, başka normotimik efekte malik olan antikalonsatlar, karbamazepin, sistanlaşız onu, karbamazepin, o bizde hele ki yoktu, ve lamotrijin. Bu normatik efekte malik olan antikalonsatlardan istifade etmek olar. Lityum, bizim köhne dostumuz lityum istifade etmiyorlar. Olar. Tabii ki benzodiazepinler de istifade etmiyorlar, ama burada biraz ehtiyatla yanaşmak lazımdır. Neye göre? Çünkü aynı zamanda benzodiazepinlerle xüsusilə olanzapin molekulası istifade etmek çok ehtiyatla lazım. Ümumiyyətlə çalışmak lazım ki onları bir yerde istifade etmemek için. Çünkü güclü sedasiya yaranır, hayatı göstericiler pisleşebilir. Ve ümumiyyətlə siz bilirsiniz ki, ilkin psixoz, hele məlum olmayan, onun mənşəyi olmayan variantı götürsək, tabii ki üstünlük verilir benzodiazepinlere, çünkü biz bilmiyoruz bu psixoz ne mənşəlidir, organik üzvü mənşəlidir mi, şizofreniya, intoksikasiya. Ona göre özünüzü sığortalamaq için siz tabii ki benzodiazepinlerden de istifadə edirsiniz. Fluoksetin ve diğer antidepresantlar, bipolar depresiya, psixotik depresiya veya tek antidepresantla müalicə cevap vermeyen unipolar depresiyalar için egolanzaya efektif təsir yaradabilir. Yani augmentasiya. Yani müalicəni gücləndirmək məqsədiyle nə vaxt ki belə bir qismən cevap alınır. Onların miksi, onların qarışığı istifadə etmək olur. Məsələn, egolanzayla fluoksetin kombinasiyası. Mən də hətta bura əlavə eləyərdim. Egolanzayla veloksin kombinasiyası. Əhəmiyyətli yan təsirlər. Yan təsirlər haqqında danışanda sizə təbii ki birinci metabolik sindrom dərhal yadınıza düşəcək. Bu alanzapin molekulasıyla əlaqədar. Amma müasir məlumatlara əsasən ümumiyyətlə pasientin çəkisi təxminən bir 5 5 aydan sonra başlayır stabilləşmə, sabitləşmə. Yani tabii ki burada müəyyən dərəcədə pəhriz saxlamaq lazımdır. Müəyyən dərəcədə qidalanmada bəzi məhdudiyyətlər qoymaq lazım. Ama təcrübədə də siz də yəqin ki görmüşsünüz, mən də görmüşəm ki bir neçə aydan sonra, 5 aydan sonra artıq çəki stabilləşir. Ve ona göre burada ehtimal olabilir ki cəvə dislipidemiya ehtimal olabilir. Yeni de qeyd edirəm, ola bilər. Tam öz təsdiqini tapmayın. Sedativ effektə malik olduğuna göre bəzən baş gicəlləmə sedasiya verə bilər. Ağız quruluğu, qəbizliyi, dispepsiya, çəki artımı. Siz bütün bu yan təsirləri başqa neuroleptiklərə aid etmək olar. Yenə deyirəm, bunlar rast gəlinən bir yan təsirdir. Periferal ödəm ola bilər. Mən şəxsin öz təcrübəmdə heç vaxt heç bu əlaməti heç görməmişim. Boyun ağrısı, bel ağrısı, qeyri-normal
normal yeriş, ekkimoz, o da deri altı kan sızmalar, küçük kan sızmalar olabilir. O da ihtimalı çok az. Takikardiya, ortostatik hipotenziya adeten derman təyin olunduğu ilk vaxtlarına, yani organizm o dermana olan zaplinaya, galanzaya adaptasiya olunandan sonra, müəyyən bir müddətdən sonra o da keçib gelir. Tək-tək hallarda tardiv diskineziya müşahidə oluna bilər. Yəni, heç bir patient bu tardiv diskineziya, yəni gecikmiş diskineziyadan sığortalanmayıb. Burada tipik antipsikotiklerle müqayisədə risk çox azdır. Yan təsirlər aradan qaldırma yolları. Təbii ki, birinci gözləmək lazımdır. Gözləmək, ruslar için vıcıdatilinə pozisiya. Yəni gözləmək ki, bu derman özünü bu yaxın vaxtlarda necə aparacaq. Hətta hər hansı bir dəyişikliyə, hər hansı bir əlavə təyinatlara, düzəlişlərə ehtiyac olmur. Gün ərzində sedasiyayı azaltmaq üçün əsas dozanı gecəyə təyin etmək məsləhətdir. Yəni sedasiya yatan vaxta düşəcək və növbəti gün ərzində tornozlaşmanın ehtimalı, sedasiyanın ehtimalı azalır. Təbii ki, burada kəskin oyanıq vəziyyət olsa, bu təbii ki, səhərdə təyin oluna bilər, gün ortada təyin ola bilər. Eqolanza sadəcə olaraq əsas dozanı gecəyə saxlamaq məsləhətdir. Başqa antipsixotika keçid. Yəni bu da yan təsirlərinin aradan qaldırma yollarından biridir. Təbii ki, ən effektiv korrektorlar siz çoxdan tanıdığınız trigeksifinizil, cikladol, bipiridin, akinton ve tardiv diskineziya da, ben de bu məlumatla sizden bölüşmek istedim. Tardiv diskineziya da uzun müddət yan təsirlər, hatta bu iki derman aradan götürebilmeyende amantadin o yan təsirləri, o tardiv diskineziyanı aradan kaldırabilir. Metabolik sindrom, bayağı qeyd etdim ki, 5 ay qəbuldan sonra çəki sabitləşir. Çəkini azaltmaq üçün müxtəlif məşq proqramları ola bilər, pəhriz ola bilər. Elementar olaraq pasiyentə və onun qohumlarına müəyyən bu qida qəbulunda müəyyən bir məsləhət verəndən sonra çəkinin azalmasına ya da ki bu metabolik sindromun kəskin ifadə olunmamaq üçün olunmamasına nail olmaq olar. Doza. Dozu çox maraqlı bir məqamdır. Deməli, adətən eqolanzanı 10-20 mg arasında təyin edirlər. Amma yəqin ki, siz təcrübədə, ədəbiyyatlarda da görmüsünüz. Bəzən bu doza kifayət olmur və bəzi ədəbiyyat mənbələrində 30 mg və hətta çox maraqlı məlumatdır. Hətta qısa müddətli, xahişəm bu məqamı qeyd nəzər yetirir. Qısa müddətli 90 mg-a qədər o dərmanı təyin eləmək olar. Yəni mən öz təcrübəmdə şəxsən 40-50 mg-a qədər kəskin ifadə olmuş bir ajitasiya, aqressiv, kəskin bir şizofrenik psixoz zamanı onu təyin eləmişdim. Çox yaxşı, müsbət yan təsirlər demək olar ki, yox idi. Əsas göstəricilər normadaydı. Yəni burada çox yaxşı effektə nail olmaq olar. Qısa müddətli, yenə deyirəm, təbii ki, bütün pasientlərə bu aid deyil. Bəzən hətta 90 mg-a qədər eqolanzanı dozasını artırmaq olar. Kəskin psixotik olan hallarda, kəskin psixotik halda olan pasientlərdə dozaları yüksək səviyyədə qaldırmaqdansa, benzodiazepinlər və ya atipik antipsixotiklər peroral yaxud əzələ daxili istifadə haqqında düşünmək olar. Məsələn, bayaq qeyd etdiyim kimi, eqolanzanın yanaşı ənənəvi tipik antipsixotiklərdən istifadə bir çox yaxşı, bunların qarşısı çox yaxşı müsbət bir effekt göstərir. Qismən cavab verənlərdə dozaları yüksək səviyyə qaldırmaq əvəzinə əhval-ruhiyyəni stabilləşdirən antikonvulsantlarla
Yəni bayaq qeyd etdim ki, valproat və yalamatracin kimi dərmanlardan istifadə etmək olar. Yəni olanzapin dozasını qaldırmamaq şərtilə. Ya da ki, olanzapin klinisi kişilərdə müqayisədə qadınlarda valproat və lamotrigin bir qədər azalır. Və bu səbəbdən də qadınların kişilərə nisbətən daha az dozaya ehtiyac ola bilər. Və belə bir gender xüsusiyyəti var. Yəni qadınlarda bu dozalara, yəni valproatla lamotrigin tərkibli dərmanlara daha az dozada təyin eləmək olar. Kişilərdən fərqli olaraq. Uşaqlar və yaşlı pasientlər dozalama daha aşağı səviyyədə olmalı. Təbii ki, uşaqlarda onların gənc yaşını nəzərə alaraq. Yaşlı insanlarda da nəyə görə? Siz də onu bilirsiniz. Yaşlı pasientlərdə metabolik proseslər daha ləng getdiyinə görə və ona daha həssas olduğuna görə belə hallara qarşı daha kiçik dozadan daha ləng şəkildə dozaları artırmaq lazımdır və kiçik dozadan başlamaq məsləhət görülür. Uzun müddətli istifadəsi şizofreniyada məsləhət görülür. Bipolar affektiv pozuntuda uzun müddət istifadə etmək olar. Çox vaxt uzun müddət müxtəlif davranış pozuntularda ola bilər. Yəni müxtəlif xəstəliklərdə, psixik pozuntularda harada ki davranış problemləri varsa, orada çox rahatlıqla bu dərman təbii ki tənzimlənməklə fərdi şəkildə, hər pasientdə fərdi şəkildə uzun müddət təyin eləmək olar. Dərmanların qarşılıqlı təsiri. Burada demək olar ki, çox da böyük problemlər olmur. Amma bəzi məqamları mən sizə yadınıza salmaq istəyirəm. Məsələn, antihipertensiv dərmanların effektini artıra bilər. Ona görə əksər antipsixotiklər kimi burada antihipertensiv dərmanların dozalarında biraz azalma tələb olunacaq. Yəni dozaları azaltmaq lazımdır ki, təzyiq çox aşağı düşməsin. Levodopa, dofamin agonistləri, siz bilirsiniz, bu bütün neroleptiklərə aiddir, bütün antipsixotiklər demək olar ki, aiddir. Fermentlər, 450 inhibitorları, bu daha çox fluvoksaminə aiddir və yenə də bu köhnə, bəlkə də yadınızda qalıb da, bilmirəm, amma o vaxt mən demişdim, bu karbamazepin həmişə aranı qatır, hamıya necə deyərlər, problemlər yaradır. Necə ki, başqa dərmanlardakı problem yaradırsa, burada da bu dərman eqolanza üçün də problemlər yarada bilər. Ona görə fluvoksamin təyin olunan zamanı olanzapinin dozasını biraz aşağı salmaq lazımdır. Məsləhət görülür. Karbamazepin də istifadə olunanda olanzapinə maneçilik törətdiyinə görə onun dozası məhz karbamazepin istifadə olunan zamanı bir qədər artırmaq məsləhətdir ki, burada həmin o fermentlərlə də əlaqədar. Və təbii ki, əksər antipsixotiklərdəki kimi nikotin, siqaret. O da olanzapinin təsirini zəiflədir. Bunu da nəzərə almaq lazım. Ona görə pasientlə bir yerdə, onun ailəsinin bir yerdə bu siqareti azaltmaq üçün heç olmasa, necə deyirlər, Allah günahından keçsin, heç olmasa siqaretin miqdarını azaltmaq üçün nail olmaq lazım ki, dərman tam şəkildə öz effektini göstərsin. Və təbii ki, mən burada içkidən alkoholdan danışmıram, energetik içkilərdən danışmıram, hansılar ki, müalicəyə mənfi təsir göstərir. Nə vaxt istifadə etməmək lazımdır? Açıq bucaqlı qlaukoma riski var və bu ancaq əzələ daxili formasına aid. Yəni, demək olar ki, onca əzələ daxili formasına aid, tablet formasına, həb formasına aid deyil. Sonra xəstənin qeyri-sabit tibbi vəziyyəti varsa, ümumiyyətlə siz razılaşarsınız, bütün neroleptiklərə, bütün antipsixotiklərə aiddir. Kəskin miokard infarktı olsun, qeyri-sabit sinekardiya olsun, ağır hipertenziya halı olsun ya da ki, bradikardiya müşahidə olunanda istifadə etmək məsləhət deyil. Sinus sindromu, bu yaxınlıqda keçirilən ürək əməliyyatı, o da ancaq əzələ daxili formasına aiddir. Və fərdi şəkildə olanzapinə qarşı
alerjiye müşahede olunandı. Yaşlı pasiyentler. Çox vacib ve maraqlı məqamdır. Siz de mənə razılaşarsınız. İndi deməli getdikcə yaşlı insanlarda psixik pozuntuları artan müşahidə olunur. Həyat yəni həyat insanda artır. Yəni ölkə inkişaf elədiyinə görə başqa ölkələrdəki kimi yaş artır, orta yaş həddi artır və yaş həddi artırsa deməli yaşlı insanlarda prisinil və sinil psixik pozuntuların demensi olsun, psixoz olsun, qısqanclıq sayıqlaması olsun, hər hansı bir sayıqlama olsun, onların ehtimalı çoxalır. Ona görə burada yaşlı pasientlərdə bu dərmanı istifadə etməyə məsləhət görürlər. Amma bir məqam var. Siz ədəbiyyatda da oxumusunuz ki, ümumiyyətlə demensiyalı pasientlərə antipsixotik təyinləmə məsləhət deyil. Ve tabii ki biz bunu hamı bilirik ama bu necə deyirlər pasiyenti psixotik vəziyyətə biz qoya bilmərik. Agresiv tendensiyalar almaq üçün biz nəsə bir tədbir görməliyik. Ona görə sadəcə olaraq müalicə daha diqqətlə, daha ehtiyatla dermanları titrləməyə yanaşmaq lazımdır ki, pasiyent özünə və ətrafdakılara qarşı təhlükə törədməsin. Və burada yaşlı xəstələr aşağı dozalardan başlamaq lazımdır. Məsələn, Eqolanzanın bir 5 miliqramlığın 4-də 1-dən başlayaq mı, yarısından başlayaq. Yəni kiçik dozalarda artırmaq həmişə olar. Kiçik dozalarda yavaş-yavaş artırmaqla müəyyən bir optimal dozaya nail olmaq olar ki, o prosesi nəzarət altına almaq olar. İnsult halların artması da ola bilər. Yəni, yenə deyirəm, bütün bu nereleptiklere aiddir, antipsikotiklere aiddir. Atipik antipsikotikler ümumiyyətlə, bayaq qeyd etdiyim kimi, demensiyada davranış pozuntuları üçün istifadə olunsa da, demensiyayla alaqadar psixozu olan yaşlı xəstələrin müalicə üçün heç bir dərman təsdiqlənməmişdir. Onu böyük bir tədqiqatlar, böyük bir vıbırka, böyük bir sayda xəstələr tələb olunur. Amma hər halda siz de təcrübədə görmüşsünüz ki, antipsikotiklərsiz bu prisinil və senil psixozları, Alzheimer xəstəliyi olsun, Parkinson xəstəliyi olsun, damar mənşəli psixozlar olsun, orada antipsikotiklərsiz kömək eləmə qeyri-mümkündür. Bu reallıqdır. Atipik antipsikotiklərin müalicə olan demensiyaya əlaqədar psixozu olan yaşlı insanlarda plasebo müqayisədə ölüm riski artır və beyin damar patologiyası riski də artır. Amma biz, yenə deyirəm, pasiyentə kömək eləməzsə, onsuz da beyin damar necədir patologiyası öz işini görəcək. Ona görə burada iki ziyandan daha azın ən azı bir seçmək lazım ki, pasiyentdə bu vəziyyət daha da ağırlaşmasın, biz pasiyenti itirməyək. Uşaq və yeniyetmə pasiyentləri. Bayaq qeyd etdiyim kimi, Food and Drug Administration, FDA, təşkilat, Amerikan nüfuzlu təşkilatı şizofreniya və maniya qarışıq epizodlarda istifadə üçün təsdiq edilmişdi. Hər ikisi, yəni həm şizofreniyada, həm də maniya qarışıq epizodlarda alanzapin molekulasını istifadə etmək olar. 13 yaşdan və yuxarı yaşlara aiddir. Klinik təcrübələrin məlumatları onu göstərir ki, olanzapin uşaqlarda və yeniyetmələrdə davranış pozuntuları üçün təhlükəsiz və təsirlidir. Yəni, şizofreniya olmasın başqa psixik pozuntulardır ki, davranış pozuntularının özünü göstərən psixik pozuntular, orada da Eqolanzanı çox rahatlıqla istifadə etmək olar. Olanzapin istifadə edən uşaqlar və yeniyetmələr böyüklərdən daha tez müşahidə oluna bilərlər. Yəni, daha tez belə pasientləri nəzarət altında saxılmaq lazım ki, daha diqqətlə yanaşmaq lazımdır. Çünki uşaqlar və yeniyetmələr. Üstünlüklər. Bəzi psixoz və digər antipsixotiklərdən müalicədə tabi olmayan bipolar pozuntu halları. Belə hallarda çox yaxşı təsir göstərir. Bipolar depressiya və ya onun rezistent formasında üstünlük verilir gücləndirici amil kimi, yəni augmentasiya üçün. Müalicəni gücləndirmək üçün. Yəni, yenə deyirəm, sizə dəfələrlə depresiv vəziyyətlə, rekurent depresiyayla müraciət edən pasientlər olubdur.
yemek istemir, pis fikirler yaranır, yuxusu pozulubdur, intihar fikirleri var. Yani burada antidepresanta elementar olarak egolanzanı əlavə eləməklə iştahı da bərpa olunacaq, yuxu da normallaşır, yani sıkıl var. Yuxu gündüzler olur, geceler olmur. Yani bütün bu problemleri bir dənə bu olanzapinini əlavə eləməklə həll etmək olar. Dərman titrasiyası olmadan antipsixotikin təsirinin sürətli başlamasına ehtiyac olan xəstələrdir. Yani bəzən pasientler kəskin ifadə olmuş psixotik vəziyyətli gələndə dərhal böyük dozalara başlamaq olar. Tabii ki, anamnez toplayandan sonra, anamnez mor ve anamnez mite imkan dahilini toplayandan sonra yüksek dozalarına başlamaq olar. Potensial çatışmazlıklar. Tabii ki, yeniden çeki almaqdan narahat olan xəstələr, diabet, piyələnmə ve dislipidemiya olan xəstələr, bunları mütləq nəzərə almaq lazımdır. Əsas hədəf simptomları, psixozun pozitiv simptomları, psixozun negatif simptomları, kognitiv, yəni idrak simptomları, bayaq qeyd etdiyim kimi bu çox vacibdir, çünki bəzi pasientlər müalicəyə sadiq olmurlar, yəni compliance onlarda olmur, müalicədən imtina edirlər, şikayətlər olur ki, yaddaşım itibdir, dərsi oxuya bilmirəm, məlumatı qavraya bilmirəm. Bu nöqtəyi nəzərindən eqolansı daha təhlükəsiz molekula hesab olunur. Qeyri-sabit əhval-ruhiyyə, həm depresiv əhval-ruhiyyəsi, həm maniya da burada nəzərdə tutulur. Aqressiv simptomlar, müxtəlif psixik pozuntular olan aqressiv vəziyyətlər. Məsələn, şəxsiyyət pozuntusunda da, məsələn, bu həmin o eqolanzanda çox rahatlıqla istifadə edə bilərsiniz. Deyici nəyə görə? Şizofreniyanın son büyük tədqiqatları göstərir ki, orta dozalarda bəzi atipik ve tipik antipsikotiklər müqayisədə orta səviyyədə olan yüksək dozalarda olan, yəni 20-30 miligram səviyyəsində olan daha yüksək effektivliyini göstərmişdi. Yəni bütün bu səbəbləri nəzərə alaraq olanzapin öz təsirini təsdiqləmişdi. Şizofreniyanın həmin tədqiqatlar zamanı olanzapinin daha büyük efektivliği göstermekle yanaşı, daha çok metabolik yan tesislere işare edilir. Yani ihtimalı var. Mürekkep vaziyetler dahil olmakla, şizofreniya ve bipolar pozuntularda istifade etmek için yaxşı təsir gösterir. Müalicəyə tabi olmayan hallarda, xüsusən daha yüksek dozlarda faydası sənədləşdirilmişdir, yani sübut olunmuşdur. Qeyri-psixotik, rezistent, büyük depresif pozuntularda SSRI, yani selektiv inhibitorlar nəzərdə tutulur. Fluoksetin təsiri gücləndirən, yani augmentasiya eden vasitə kimi effektivliyin sübut edilmişdir. Ve mən hatta əlavə edə bilirim, SSRI'dan da başqa, yani venlafaksin, o SSNRI grupa ait olan venlafaksin olsun, duloksetin olsun, bunları istifadə etmək olar. Venlafaksin ve velaksin yani, tabii ki nəzərdə tuturdum. Bipolar depresiyada xüsusən floksetinlə kombinasiyada effektivliyin sənədləşdirilmişdir. Bir çox digər antipsixotiklərdən fərqli olaraq daha çox çəki alması, hər xəstənin çəki alması demək deyil. Yani yenə deyirəm, hər xəstə mütləq onda siz de təcrübədə bunu görmüşsünüz. Çoxlu görmüşsünüz belə halları, ümid edirəm ki, bütün pasientlərdə mütləq deyil ki, metabolik sindrom artıq çəki yaranır. Motor yan təsirləri aşağı və orta dozlara da adətən müşahidə olunmur. Hətta bəzən təcrübədə siz de belə hallarla rastlaşmışsınız ki, bəzən nevropatologlar eqolanzanı təyin eləyəndə korrektorsuz və pasient gəlir korrektorsuz eqolanzanı qəbul eləyə və siz onda həmin o
motor yan təsirləri görmüşsün. Ümumiyyətlə, hansı bir doktor korrektorlar hətta təyin eləmirlər. Çünki aşağı və orta dozlarla bəzən onlara ehtiyac olur. Bəzi antipsixotiklərə nisbətən daha az sedativ verir. Yəni burada təbii ki, əsas dozanı siz gecəyə təyin eləsəz, o sedasiya çox da nəzərə çarpan olmur. Yenə də mən burada kognitiv funksiyaları yadınıza salmaq istəyirəm. Olanzapin digər antipsixotiklərdən daha çox diabet, dislipidemiya riski olub olmadığı ilə əlaqədar hal-hazırda mübahisəlidir. Yəni bu məsələ hələ mübahisəli səviyyədə qalıb. Siqaret çəkmə olanzapinin səviyyəsini orqanizmə azalda bilər və xəstələr siqaret çəkmədən başlayarsa və ya artırsalar dozaların artılması tələb oluna bilər. Atipik antipsixotiklər qeyri-adekvat reaksiya göstərən xəstələr plazma dərman səviyyələrinə təyin edilməsindən faydalana bilər və az olarsa adi reçept limitlərindən daha çox dozada artım ola bilər. Düzdür, şükür bizdə ona heç ehtiyac olmur qanda onun səviyyəsini təyin eləmək üçün. Amma qanda onun səviyyəsi az olsa limitdən də, yəni dozana adi orta dozalardan artıq doza təyin eləmək olar. Sadəcə olaraq bu orqanizmin fərdi bir xüsusiyyəti kimi nəzərə almaq lazımdır. Atipik antipsixotiklərə qeyri-adekvat reaksiya göstərən xəstələr ənənəvi antipsixotiklə gücləndirmə və ya ənənəvi, yəni tipik antipsixotikə keçid məsləhət görür. Yəni heç bir atipik antipsixotik kömək etmədiyi halda keçirlər tipik antipsixotiklər. Yəni onlar gündəmdən çıxarılmayıb tamamilə. Bununla yanaşı tipik və atipik antipsixotikləri uzun müddət birgə təyin olunması yan təsirlərini birləşdirir və hər iki antipsixotik effekti artırmır. Yəni atipik antipsixotika əlavə etsəz, mütləq burada korrektorlara artıq ehtiyac olacaq. Yəni korrektorsuz burada müalicəni etmək demək olar ki, mümkün deyil. Çünki onların yan təsirləri birləşir və özünü daha ifadəli şəkildə göstərir. Uzun müddət müalicə alan xəstələr üçün, xüsusilə impulsivlik, aqressiya, şiddət, özünə zərər vermə halları, iki antipsixotik ilə uzun müddət və ya bir antipsixotik və bir tipik antipsixotik ilə dərmanı əlavə eləməklə ehtiyac ola bilər. Bu kimi hallarda növbəti addım ola bilər ki, bir depo antipsixotiklə bir peroral antipsixotik birləşdirməklə faydalı ola bilər. Məsələn, olanzapinlə düzdür, reklam kimi çıxmasın, madaten depo dərman, siz çoxdan bildiyiniz, istifadə etdiyiniz dərman. Bunların kombinasiyası çox yaxşı effekt verir. Yəni tipik və atipik antipsixotiklərin belə bir kombinasiyası çox müsbət reaksiya, müsbət müalicəyə cavab verir. Bəzi həkimlər tərəfindən tez-tez tətbiq olunmasa da baxmayaraq iki tipik antipsixotikin əlavə edilməsi az əsaslandırıcıdır və effektivliyi açıq şəkildə artırmadan dözümlülüyü azalda bilər. Yəni pasient artıq o müalicəyə sadə qala bilməz. Yəni bir tipik, bir atipik antipsixotik. İki tipik antipsixotik burada demək olar ki, fayda verməz. Bir atipik antipsixotiklə bir yerdə. Yəni bir tipik, bir atipik antipsixotik. İki tipik antipsixotik və bir atipik. Təəssüf ki, burada effekt göstərməyəcək. Atrofik proses. Deməli, bayaq qeyd etdiyim kimi demensiyalar zamanı psixozlar olur və burada psixozlar, halüsinozlar, davranış bozuntuları, məsələn, Parkinson xəstəliyinə bütün klinik protokollarda birinci keçilib dərmanı, onu minimal yan təsirlərinə görə təyin olunur. Və təbii ki, sizə müraciət edəndə elə pasiyent artıq onda həmin o psixotik vəziyyət, yəni xəstənin özü, yan qohumları artıq elə vəziyyətdə pasiyenti gətirirlər ki, artıq orada keçilətin
təsiri mümkün deyil. Ona görə belə hallarda çox rahat eqolanzaya keçmək olar və o öz effektivliyini antipsixotik gücünə görə, sedasiya verdiyinə görə ümumiyyətlə bütün bu aqressiv tendensiyaları, yuxu pozuntusu, bütün bunları daha yaxşı aradan qaldırır. Məsələn, damar demensiyası zamanında təcrübədə məndə elə pasientlər olub ki, ipoxondrik sayıqlamaları olubdu. Həyəcan, təşviş, ajitasiya, vahimə içində yuxu pozuntusu, hesab edirlər ki, onlarda hansı bir xəstəlik var, ipoxondrik əsaslı şəkildə belə sayıqlamalar. Elementar olaraq eqolanzanı axşamdan axşam təyin eləməklə o halı aradan çox asanlıqla götürmək olur. Çox yaxşı effekt göstərir. Bəzən donepezil və memantin molekulları ki, hansılar ki, atrofik proseslərdə istifadə olunur, onların sürətli artımı, hətta instruksiyaya uyğun artımı da ya psixozu yaradır, ya psixozu kəskinləşdirir. Belə hallarda da eqolanzanı bu həmin o prosesləri aradan götürmək üçün, psixotik halları aradan götürmək üçün istifadə etmək olar. İndiki zamanədə siz bilirsiniz, hamınız eşitmişsiniz şüşə narkotiki. Bu da nədir? Amfetamin. Yəni çox həddini artıq ondan son illər ərzində narkomanlar istifadə edir. Ona görə siz tez-tez yəqin ki, mənə razılaşarsınız. Tez-tez şizofreniyaya bənzər psixozları müşahidə edirsiniz. Halüsinasiyalar, sayıqlamalarda müşahidə olunan amfetamin, metamfetamin psixozları olur. Təbii ki, kokain bahalı bir narkotik olduğuna daha az müşahidə olunur, amma kokain psixozlarda da antipsixotiklər istifadə olunur. Burada həmin o eqolanzanın istifadəsi tez bir qısa bir müddətdə pasientləri o kəskin vəziyyətdən, o kəskin psixotik vəziyyətdən pasientləri çox asanlıqla çıxardır. Yəni burada antipsixotik, sedativ, aqressiyaya qarşı, ajitasiyaya qarşı çox yaxşı təsir göstərir. Oliqofreniya zamanı. Siz bilirsiniz, oliqofreniya zamanı həmin o insanların beyinlərində bəzi sahələr atrofik olur, bəzi sahələr natamam inkişaf edir. Ona görə orada hər dərman təyin eləmək biraz ehtiyatla yanaşmaq lazımdır. Amma burada birinci nədən başlayırlar adətən? Prilipsitdən başlayırlar. Prilipsit kömək eləməyəndə harda ki daha aqressiv tendensiyalar çox olur, yuxusuzluq olur, aqressiya olur. Burada daha məqsədə uyğun olar ki, eqolanzanı təyin etmək olar. Və təbii ki, bu həssaslığı beyindəki olan bu prosesləri nəzərə alaraq kiçik dozalardan başlamaq məsləhətdir. Davranış pozuntuları adətən kiçik nöroleptiklərdən aradan götürülür. Siz bilirsiniz, Sonapax, köhnə dərman Sonapax, Neoleptil. Sadəcə olaraq siz bilirsiniz ki, Sonapax bəzi hallarda skotoma yaradır. Skotoma nədir? Görmə zonaların məhdudlaşması. Ya da ki, Neoleptil bir damcada məsələn pasiyentə təyin eləyəndə kəskin ifadə olmuş ekstrapiramid əlamətlər verir. Burada yəni oliqofreniya zamanı ya da ki şəxsiyyət pozuntusu zamanı, psixopatiya zamanı çox asanlıqla eqolanzanı rahat kiçik dozalardan başlayaraq fərdi şəkildə pasiyentə hansı doza təsir edir, o səviyyədə çox yaxşı rahat istifadə etmək olar eqolanzanı. Ümumiyyətlə siz fikir vermişsiniz, yəni bilirsiniz. Bütün nöroleptiklər, yəni psixotiklər ürək bulama qarşı, qusmaya qarşı təsiri olur onlarda və burada çox rahatlıqla eqolanza, hətta o siz bilirsiniz, belə bir diaqnoz var, vegetativ disfunksiya. Nə vaxt ki, həmin o gərginlik zamanı pasientlərdə mədə bağırsaq sistemi tərəfindən özünü göstərir. Ürək bulanma ilə, qusma ilə, bəzən panik ataklar, təşviş pozuntuları, ürək bulanma, qusma ilə özünü göstərir. Və burada da nevrotik pozuntularda da çox rahatlıqla eqolanzanı kiçik dozalardan başlayaraq istifadə etmək olar. Onu da nəzərə alaq ki, onun yan təsirləri az olduğuna görə burada onu kiçik dozalarda heç korrektorlarda ehtiyacı olmayacaq. Təbii ki, bu vegetativ disfunksiyanı müalicə eləyəndə farmakoterapiya ilə yanaşı mütləq
psikoterapiye mütlektir, vacip. Anoreksiya nevroza, yani anoreksiya zamanı, sinir anoreksiyası zamanı çok rahatlıkla istifadə etmək olar. Təbii ki, burada nəzərə almaq lazım onun somatik vəziyyəti, pasientin somatik vəziyyəti. Amma bütün bunları nəzərə alaraq həmin o eqolanzanın çox kiçik dozların bütün somatik vəziyyətini nəzərə alaraq yavaş yavaş tətbiq etmək olar. Siz onunla da nəyə nail olasınız? Ürək bulanması, qusması gedəcək, iştahası bərpa olunacaq, müəyyən dərəcə davranış korreksiyası olacaq, yuxusu düzələcək. Yəni bir neçə, orusların bir sözü var. Adli mahım ubivayım neskalka zaytsır. Yəni bir neçə effektə nail olmaq olar. Bir neçə simptomu bir dərmanla aradan qaldırmaq olar. Burada da qeyd olunduğu kimi, ümumiyyətlə, qida qəbulundan imtina halları, siz görürsünüz, bəzən şizofreniya zamanı olur, iştahına çox aşağı olmaq vəziyyətləri olur, ürək bulanma, qusmalar. Burada əsl olanzapinin, eqolanzanın təyin etmə çox rahat, çox yaxşı bir effekt göstərə bilər. Və bayaq qeyd etdiyim kimi, eyni zamanda benzodiazepinlərlə təyin etməyə məsləhət deyil. Burada belə bir cədvəl var. Başqa antipsixotiklərdən olanzapinə keçid bir sxemasıdır. Fikir verin. Deməli, aripiprazol, amisulpirid, paliperidon ilə dərhal dayandırmaq mümkündür. Olanzapinə orta dozaya başlamaq olar. Risperidon, ziprazidon, viloperidon, luazidon. Düzdür, burada bəzi molekulları bizdə yoxdur Azərbaycan, amma hər halda siz bilsə daha yaxşı olar. Olanzapinə tədricən başlayırlar və xəstənin sedasiya təsirinə uyğunlaşmaq üçün ən azı bir 2 həftə tələb olunur. Yəni birinci qruptan fərqli olaraq burada artıq 2 həftə tələb olunur. Görürsünüz, bu ikinci sxemada. Və üçüncü sxema burada nəzərdə tutulur: asinapin, klozapin, kvetiapin. Burada daha çox vaxt tələb olunur. Yəni 4 həftə və daha uzun müddət ərzində yavaş-yavaş klozapinin azaldılmasını və yavaş-yavaş olanzapinə keçid daha çox vaxt tələb oluna bilər. 4 həftə və ondan daha artıq vaxt tələb oluna bilər. Və ən çox istifadə etdiyim bu mənbə, bu çox faydalı bir ədəbiyyatdır: Essential Psychopharmacology, Prescriber's Guide, Antipsychotic, 6th edition. Stephen Starr. Ta. Ben prezentasyonu bitirdim. Kimin sualı varsa buyurun. Yenə də qeyd etmək istəyirəm. Mən sadəcə mənim şəxsi təcrübəmdir. Mən bu antipsixotiklərin içində ən çox yazdığım olanzapin molekulasıdır. Çünki onun müsbət tərəfləri daha çoxdur. Nəinki mənfi tərəfləri. Yəni, düzdür, başqa neyroleptiklərin, başqa antipsixotiklərin, onların da yaxşı cəhətləri var. Amma burada da olanzapin öz yeri var. Hər antipsixotikin öz yeri var. Bu prezentasiyada mən çalışdım ki, eqolanzanın onun hansı hallarda istifadə olunması sizin üçün aydın şəkildə çatdıram. Suallar varsa yazabilirsiniz. Yəqin ki, suallar yoxdur, ya da ki, indi bir qədər də gözləyib, bəlkə kimsə indi çap edir sualları. Mənə deyirlər ki, suallar yoxdur. Hələ ki, sual yoxdur.
Aha, bir sual var. Şimdi bana yazacaklar. Tamam. Profesör, nevrotik menşeli ürək bulanma ve qusmada Egolanzanın hansı dozada verek? Teşekkür önceden. En küçük dozadan başlayabilirsiniz. Yani siz bilirsiniz, nevrotikler çok hassas olduğuna göre her hansı bir derman təyin edin. Ay tormozlaştım, ay başım gicellendi vesaire. Burada elementar olarak en küçük dozadan 5 miligramlık Egolanzanın bölürsüz 4 yere. Hatta bazen elə hassas pasiyentler olur ki, hatta 8'de 1, yani 4'te 1'in yarısına kadar. Küçük dozalardan başlamaqla, küçük adımlarla yavaş yavaş o problemi aradan kaldırmaq olar. Yenə deyirəm, antipsikotik o demek değil ki, onu nevrotik pozuntularda istifadə etmək olmaz. Olar. Elementar olarak bir başka bir misal getirin. Ketilip dermanı. Güclü yuxusuzluq halları olanda, ne var ki, heç bir trankvilizator pasiyente təsirləmir. Elementar olarak ketilip təyin eləməndən sonra yuxusu düzelir. Yani bazen öyle hallar olur ki, yani her hansı bir trankvilizatör da kömür. Yani burada çok küçük dozlardan, Egolanzan 5 miligramdan 4'te 1 hissesinden başlayarak, belki de hatta o 4'te 1 dozası çok rahat öz efektini gösterir. Yani telesmek lazım değil ki, bir iki gün geçti, təsir olmadı. Bir balacı siz bilirsiniz, bir balacı burada gözlemek lazımdı. Belki ben prezidentçada qeyd etmiştim. Bəzi məsələlərdə gözləmək lazımdır ki, dərman öz təsirini göstərsin. Və həmin o ürək bulama ardan götürülür və nə metabolik sindrom, nə başqa bir yan təsirlər belə bir küçük dozalarda özünü göstərmir. Biz düşməni aldadaraq, mühasirəyə alırıq və öz işimizi görürük. Həmin o küçük dozada eqolanzanı təyin eləməklə. Hətta korrektorlarda ehtiyacı olmur. Nə qədər pasiyentdə biz təyin eləmişik küçük dozalarda həmin o nevrotiklərə Trigeksfinci ile bepirecine hiç ihtiyacı olmuyor. Başka sorular buyurun. Ben yani teşkilatçılardan soruşum sorular var yoksa yoktu. Suallar yoktu. Suallar yoktu. Onda ben çıxışımı yekunlaştırıram. Ümid edirəm ki, hörmətli kollegalar, mən sizə çatdırdığım məlumatlar faydalı olubdu. Bəzi məlumatlar siz artıq biliriz. Bəziləri biraz yeniləndi. Bəzi yeni məlumat oldu. Ona görə mən çox şad oldum ki, indiyə qədər bu topladığım bu molekula, bu derman Egolanza haqqında məlumatı sizə çatdırdım ki, necə deyərlər, biliklə görüşmək çox böyük bir savab var. Sizə uğurlar diləyirəm, necə deyərlər, uğurlar olsun, işiniz tavanda olsun, özünüzü qoruyun. Sağ olun, salamat qalın.